Bu son zamanlarda insanlar Allahdan uzaq düşdüyü üçün dini cahil adamlarının götür götürdükləri üçün böyük xətalara yol verirlər. Baxır sanki evlərindən, maşınlarından, dükanlarından göz muncuğu asırlar, tikən asırlar, nal asırlar və s. kimi şeylər. Onların ya gözdəymənin qabağını aldığını ya da xeyir-bərəkət gətirdiyini düşünürlər. Bu yanlış bir şeydir. Bu Allah Azzə və Cəlləyə ortaq qoşmaqdır. Hətta insanı İslam dairəsindən çıxardəsi qədər təhlükəli bir günahdır. Kim Allah'a doğru şəkildə inanarsa, əsla, əsla dəmərə, sümüya, tikənə insanlar mütəbəərlərin etdiyi kimi öz əlləri ilə düzəltdiklərinə sitayiş və ibadat etməzlər. Bu münker aməllərin hamısını tərk eləyin. Əgər müsəlmansınızsa, Allah'a düzgün şəkildə inanırsınızsa, sizi yaradan və idarə edən Allah'a təvəkkül eləyin.